Video keçməsindən əvvəl kanalımıza abunə olmaq və videoya like atmağı unutmayın. Erməni şərəfsizlər bu tür videolara dislike atır. Kanalımızın bağlanmaması üçün videoya like atıb kanalımıza abunə olmağı unutmayın. Rusiya savaşdan sonra İrəvan silahlandırdı. Grigoryan dedi. 44 günlük müharibədən sonra Rusiya Ermənistan silah tədarükünə davam edib. Axaras xəbər verir ki, bunu Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Grigoryan deyib. Keçən il noyabrdan başlayaraq biz arsenal yeniləmək və modernləşdirmək üçün silah əldə edirik. Bu proses daimi olub, deyə o bildirir. Daha çox Azərbaycanda və dünyada olan xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olmağı və video like atmağı unutmayın.